Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənnə Xatirə İslam 2 ildən sonra efirə çıxıb. Bir yaz xəbər verir ki, bir neçə ay əvvəl telekanallar rəhbərlərindən verilişlər üçün qonorar istəyən sənətçi Zaubla Günaydın qatılıb. Pandemiyadan danışan Xatirə toyların olmamasından söz açıb. Müğənnə səhnə üçün darıxdığını deyərək ağlayıb. Azərbaycanın əməkdar məşqçisi Nadir Qasımova ağır itki yüz verib. Bir az Sportinfo-ya istinadən xəbər verir ki, tanınmış futbol mütəxəssisinin oğlu dünyasını dəyişib. Allah rəhmət eləsin.